Mən Hacıyeva Rahilə Rəşid qızı. Göranboy rayonu Yuxarı Ağcakənd qəsəbəsi 3 nömrəli evdə yaşayıram. Mən Xocalı məcburi köçkünüyəm. Özüm yoldaşım şəhid olubdu, şəhid ailəsiyəm. İkinci qrup Qarabağ əlliyəm. Erməni əsirliyində olmuşam. Aldığım ağrı acıların hələ də altını indi mən çəkirəm. Mən yarımcanam. Özüm pastil xəstəsiyəm. 10 ildir bir pityovka götürüb malicəyə gedə bilmirəm. Elə bir yerdə yaşayırıq ki, yollarımız yox. Bir skoru çağıranda bir skoru gəlmir. Deyir, yollarınız yoxdur. Bərbat bir vəziyyətdə yaşayırıq. Bir həkimimiz yoxdur. Bir xəstə olanda bir çağırasan ki, gəlsin. Bizə heç olmasa bir iynə vursun. İlkin yardım eləsin. Dəfələrlə Göranboy rayon icra hakimiyyətinə, Xocalı rayon icra hakimiyyətinə, Şahmar Usubova dəfələrlə müraciət eləmişik, ancaq heç bir kömək yoxdur. Mən 6 aydan bir malicə götürməliyəm. Mənim malicəm Bakı şəhər Mərdəkan qəsəbəsindədir, nirpatoloqdur. Mən 6 aydan bir pityovka götürməliyəm, ancaq Ağcakənd qəsəbəsinə gələndən 10 ildir mən pityovka götürə bilmirəm. Nə vaxt gedirəm, müraciət eləyirəm. Deyirlər ki, sən hələ o çiretə yazmışıq, sənin o çiretin çatmayıbdır. Mən neçə illər gözləyim ki, mən malicə dayanırmı, xəstəlik dayanırmı? Mən üçün pastel xəstəsiyəm. Mən neçə vaxt ki, pasteldə bu vəziyyətdə yaşayıram. Başımda şiş, bütün yarımcan, operasiya, bütün qolum, qılçam, bədənim hamısı erməninin dağları, erməninin aldığım bıçaq yaraları, dağ yaraları. Mən dərdimi danışmağa insan tapmıram. Dərdimi axır ki, üst tuturam kanallara. Xahiş eləyirəm, mənə köməklik göstərəsiniz. Dərdimizi deməyə adam tapmırıq. Bu haqda mən Göranboy rayon icra başçısına getmişəm. Deyir, mən baxmıram, əlim qəlbidir, hara qoy, get hara qoysan qoy. Göranboy rayon icra hakimiyyətinə getmişəm, qəbulunda, dəfələrlə qəbulunda olmuşam. Yenə də heç bir kömək yoxdur. Sözləri mənə odur, ged əlin hara qəlbidir, ora qoy. Biz sahə heç nə kömək eləyə bilmirik. Mən dərdimi kimə deyim? Kimə biz üst tutaq dərdimizi deyək? Xocalı rayon İcra Hakimiyyətinin başçısı Şahmar Usubovun, mən dəfələrlə gedirəm, dəfələrlə. Bilik, balacada söhbət olan kimi adımızı dəli qoyurlar. Uşaqlarımızla bizi qorxuzurlar. Xahiş eləyirəm, köməkliyi eləyin. Bizə deyirlər, gedin, əlini sara qəlbi dora qoy. Biz də üzə axır, üst tuturuq kanallara. Xahiş edirəm, köməkliyi eləyin. Gəlin, yuxarı Ağcakənd qəsəbəsini yoxlayın. Qəsəbə elə bir gündədir ki, baxçası yox, həkimi yox, adicə bir bankomat yoxdur ki, gedib pensiyanı alasan. Elə bir vəziyyətdə yaşayırıq. Yollardakı elə bir yoldur ki, skoru çağıranda deyir o yollara biz girə bilmərik. Xahiş eləyirəm, köməklik göstərim. Bir şəhid ailəsi kimi, ikinci qrup Qarabağ əlli kimi, bir əsir düşmüş ana kimi sizdən artıq dərəcədə xahiş eləyirəm. Köməklik göstərin. Əgər siz də köməklik eləməsəniz, məcburuq, intihar eləmək istəyirik. Həyatdan bezmişik yücə. Kaş elə erməni öldürərdi, əsirlikdə erməni öldürərdi, orada qalardım. Nəinki gəlib Azərbaycanlılardan bu qədər əzab əziyyət görürəm.